canlı bağlantı edirik. Salam Tahirə. Buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Aydan, biz bugün səhər saatlarında erməni silahlı birləşmələrinin təxribata can atdığı həmin o əraziyə yaxın bir istiqamətdəyik. Və onu da qeyd edək ki, erməni silahlı birləşmələri bugün səhər saatlarında Basarkeçər rayonunun Zod məntəqəsindən Azərbaycan silahlı birləşmələrinin Kəlbəcər istiqamətindəki bölmələrini müxtəlif çaplı silahlardan, mina atanlardan, artilleriya qurğularından və zərbə puallarından istifadə edərək atəşə məruz qoymuşlar. Müdafiə Nazirliyinin verdiyi rəsmi məlumatlara əsasən Azərbaycan ordusunun 3 hərbiçisi yaralanmışdı. Qarşı tərəf cavab atəşi ilə susdurulmuş. Qeyd edək ki, rəsmi məlumatlarda o da var ki, həmin istiqamətdə düşmənin mina atanlarının və canlı qüvvəsinin cəmləşməsi müşahidə olunur. Düşmən bununla kifayətlənmir və müxtəlif dezinformasiyaları yayaraq növbəti təxribatlara zəmin yaradırlar. Ona görə də vətəndaşlarımızı yalnız Azərbaycan Müdafiə Nazirliyinin yaydığı rəsmi məlumatlara inanmağa dəvət edirik. Onu da qeyd etmək istəyirik ki, hal-hazırda vəziyyət ordumuzun tam üstünlüyü və nəzarət altındadır. Çox sağ olun Tahirə. Ətraflı məlumata görə təşəkkür edirəm. Xatırladaq ki, bizimlə canlı bağlantıda erməni təxribatının yaşandığı əraziyə yaxın olan məntəqədəki əməkdaşımız Tahirə Tağıyeva idi.